Asan iş deyil. Asan iş deyil. Şamama xan. Mən görürüm nə qədər qürurlu insandır Anarə Məhəbbət xanım. Deməli deyirəm ki, qoyun deyək də, bax mən də evdən bir maraqlandım. Bax adınızı çəkdim dedim, Tağı müəllim də hələ orada çəkilişdə. Bəlkə bir kravatdan falan. Dedi, yox, mən heç kimin heçini istəyə bilmərəm. Bax bu xanım dedi. Bu xanım dedi, onun Lənkəranın istisu qəsəbəsində evi yanıb. İndi gələcəm o icradan danışacağıq. Fövqəladə hallar deyib ev tikilməlidir. Araşdırıblar ki, yanıb. Bilirik ki, orada da büdcə də var. Daş veriblər. Adamın üstündə Allah var. İcra daş verib. Daşı da yarımçıq verilib. Onun o təmirə... Mən bilmirəm. İlk dəfədir bunu eləyirəm. İlk dəfədir bunu eləyirəm. Və bunu da şəxsən xahiş eləyəcəm ki, elə Nərgiz xanımdan, Çingiz bəydən, YouTube-a baxanlardan, dostlarımızdan başlığa da çıxarsınlar. Lənkəranın mərd, qeyrətli oğlanlarına şəxsən səslənirəm. Hamınızın adından səslənirəm. O evdə daş tikilib, sadəcə üstü bir də suvaq işləri qalıb. Nə olar? O qədər yaxşılıqlar edirsiniz. Danmayacağım ki, Lənkəran tərəfə, cənub tərəf dəhşətdir bu yaxşılıqda. Deyiləsi deyil, maşallahdır, bütün bölgələrimiz kimi. Bir qardaşlarımızın birindən yalvarırıq, xahiş edirik. O evin təmirində kömək eləyin, bax bu şəraitə görə heç nə yox. Vay, vay, vay. Qalq. İkisi üçü var, məçid belə tikdirib bu yaxınlarda. Mənə onu dedilər, Allahın dostum, tükürərimiz biz oldu. Elə bir məçid tikəcəksiniz. Yəni, bu dərəcədə nə olar, ona köməlin, o evin şəraitin kamran hazırlasın o betonu, onun yatdığı yer, yatdığı yerə baxarsınız, Allahın dostum, tükürəriniz biz olar. Zəng eləsin, orada təxminən 3000-5000 manatlı bir xərc var. Bir otaq tikiblər, yəni daşdır da, suvaq. Ay sağ ol, bir otağı heç olmasa hazırlanmağına, ay qeyrətli cənub bölgəsinin oğlanları, zənginizi gözləyirəm, bizim nömrələri verin. 510-30, ay. Amil, mən özüm də cənub zonasındanam. Bəl. Xalaya mən də kömək eləmək istəyirəm, 500 manat da mən verəcəm. Ələlə verib eləyəcəyib. Tağı məllim. Amil bəy, bir kəlmə söz deyim. Həcər xala. Siz fikir verməmsiniz, bilməm, ya fikir vermişsiniz Amil bəy. Bu ana hər iki dəqiqədən bir deyir ki, ya Allah, bir fikir verin. Hər iki dəqiqədən bir deyir, ya Allah, indi qulaq as, bir dəqiqə. Buna o qədər işkəncə veriblər ki, insan çətinə düşəndə Allaha üstü deyir, ya Allah. Allah tərəfdən işi düzələndə deyir, şükür sənə Allah. Bu adam ananın dilindən hələ indi, Bir saatdə oturmuşu, şükür sözü, o qədər incidiblər bunu. O qədər zülm eləyiblər buna. Elə hər iki dəqiqədən bir əzbər edeyim, Allahın ətəyindən yapışır. Bax, bugün Zümrüt xanım inciməsin. Can-can dedi, əgər bu sözümə görə mənə düşmən kəsilirlərsə, qoy kəsilsinlər. Bugün o sınaq idi. Zümrüt xanım sınaqdan çıxmadı. Heç olmasa, yalandan da olsa deməli idi ki, yaxşı sahib çıxarım, niyə çıxmıram, görür necə tərəzi var, tağım əlimlə misal çəkirik, tərəzinin gözünə qoydu bir Həcər xanımı, bir də özünü. Dedi, yox, mən Həcərə baxa bilmərəm, nə olar, üzr istəyirəm. 500 manat dedi Anarə xanım, davamı olsun, tağım əlim. Mən pərdə arxası deyəcəm. O da var, ondan da o qədər ən azı olacaq, ondan da o qədər ən azı olacaq, mən yenə də amma bu şifayət eləmir. Yox, əstəfırlıq, niyə ölürsən ki, can? Ürəyə baxıya, Quran haqqı ürəyə baxıya, Quran and olsun. Nə olar cənub bölgəsinin qeyrətli, namuslu iqid oğlanları daş tikilib, üstü bağlanıb bir də suvaq olunmalıdır. Başqa heç bir şey. Nə olar, isti su qəsəbəsindədir. Eləmədi, rəsmlər eləmədi, rəsmlər sabah-sabah deyə-deyə. Mənim həmkarlarım da eləmədi. Eləmədi, yaxşı ad çəkmək, eləmədi. Amma mənim özümün gücü çatmır, açıq deyirəm, vəziyyəti bilirlər. Mən başqaları kimi bura gələnləri demirəm, 200 manat qoy bura, sonra ictimailəşdirək. Bunu eləmirik. Bugün bunu da dedim. Demirəm ki, 200 manat. Bilirsən, ictimailəşdirmək 200 manat. Eləmədim. Və ona görə də o söhbətlər ki var, sonra belə insanlar çıxır, YouTube kanallarında deyirlər, məndən 200-300 istədilər. Niyə olar sonra bəzi efirlərdə üzr istəyir? Çağırırlar, deyirlər, subut elə. Eləmirsən, səni məhkəmiyə veririk.
Onlar da çəkçi babalar, yazıq insanlar. Deyir, əlimdə bir sübut yoxdur, getdim birinin yanında dedim, bu da yayıldı söhbət. Çıxır efirdə deyir, mən özür istəyirəm falan kəsdən. Mən yalandan dedim, şəhər atdım. Bu şəhər deyildi əslində. Onlar qorxularından geri addım atırlar. Və anlayıram da. Ona görə də biz o məsələyə qayıtmırıq. Bugün inanıram ki, bir qeyrətli cənub bölgəsinin oğlanlar bilir büdcəni. Amma Rusiyadan biz izləyənlər var, YouTube-dan da baxacaqlar. Sabaha kimi inanıram ki, biri deyəcək ki, mənlidir. Və İsti Su qəsəbəsində o evin təmirini eləsinlər. O görüntüləri təqdim eləyəcəm, onda görəcəksiniz vəziyyəti. Götürün. Siz insan deyilsiniz. Bunu gələn mənə Instagramda yazılan mesajlardan görürəm. Sizin işçiləriniz olub vaxtında. Onlar sizə tərif yağdırır. Bəli, bir qədər işləmişsiniz. Tərif, görsünüz indi onu bildim. Tərif yağdırırlar ki, bilirsiniz necə gözəl insandır. Namusu 47 olmuşam. 5 dənə qızı mən böyətmişəm. Oğlanı dedi, o da dedi. Dedi, məni çörəyə çatdırıb şamama. Zümrüt dedi bunu. Qardaşımı inisuza saldım. Əla yerdikdə də Allah onun ömrünü kəsdi, tez öldü. Atam da cavan, 9 yaşında mən bunları saldım. Evladınız olmadı. Evladım olmadı, kişi evlada görə də məni atdı. Boşanmaya verdi. Evimi də yandırdılar, məni evsiz qoydular. Şamama xanım, bir dəqiqə ağlama. Burada sənin bacını üzmü tutub demək istəyirəm ki, bir psixoloji həkimdən soruşurlar ki, bunları müalicə etmək çoxmu çətindir? Deyir, onlar müalicə olunmur ki, onlara baxanlar müalicə olunur. Siz bu qədər ağır bir yükün altına keçmişsinizsə, narahat olmayın. Tək vəkil kimi yox, bir vətəndaş kimi də hər vaxtı sənin yanında olacam və yaşadığın yerə gələcəm. Nə lazımdır, rəsmləşdirib bacını sizin himayəyə verdirəcəm. Oğulla gəlinin onun üzərində nə himayəsi, nə gələcəkdə onun malından, mülkündən onlara pay düşməyəcək. Kiməsə qoy verilsin, ananın qıçını, qolunu bu cür döyən oğlun gəlinən nə özünə, nə evlatlarına qalmasın. Bəli, ondan qalmasın. Aid olan heç bir şeyi. Narahat olmayın, bunun hamısını bir yerdə həll edəcəyik. Amma birdən Məhəbbət xanım gəlin gəlib bu söz versə ki, bir daha bu hərəkətlər olmayın. Yox, qoymarım. Amil müəllim, o Vüsal söhbətini yada salın. Boş söhbət, söz vermir. O heç bir zaman söz verə bilər Cavanşir müəllim, mala mülkə görək eləmərəm. Əməl eləməyəcəm. Heç bir zaman. Biz işimizi möhkəm tutaq, rəsmi qaydada bu bacını, verək bacının himayəsinə və... Sıfır aç, axıra kimi eləyirsən mi? Axıra kimi. Amil bəy, Amil bəy, məclislərdə bayaqdan o özünə görə şəxsiyyətli bir oğlandı. Amil Xəlil. Mən onu çox gözəl tanıyıram. Elə onun şəxsiyyətli olduğuna görə də verilişinə böyük məmniyyətlə gələm. Tağı müəllim də burada əyləşənlərdə. Onu tərifləmirəm. Ancaq o böyükdə kişi təzə evlənib, ailəsi var. O evinə kişi kimi girib çıxır. O yalvar yapış elədi ki, cənubun oğlanları. Yalvardı, heç özündən ötəyə yalvarmaz, özü sınan adam deyil. Yəni, qulaq asın mənə, diqqətlə qulaq asın. Məclislərdə, toylarda. İndi toy azdır, mən danışa bilmirəm çox. Kömək eləyə bilmirəm ona görə. Bilirsiniz ki, mənim pulum kimdədir. O cənubun oğlanları, nə bilim, Beyləqan oğlanları, Gəncənin oğlanları, Naxçıvan oğlanları sifariş verirlər. O mahnını oxu, yeyib içib gəzirlər, toy mağarda süzürlər cənubun oğlanları. Cənubun oğlanlarına yalvardı. Tək cənubun oğlanlarılıq deyil, bütün Azərbaycan üçün, bütün Azərbaycana sözünü dedi. İndi biz duraq bölgələrə belə ki, cənubun oğlanlar gəyək buna kömək eləsin, tutalım. Sədəcə o bölgədən olduğu üçün... Yox, burada nə var ki? Ev tikilib, daşı qoyulub, içərin subağı olunmalıdır, düzdür. Bir subaq bir də subaq olamaq. Elə orada bir dəqiqə, bircə dəqiqə. O cənubda bəyəm bir 50 dənə, 100 dənə usta yoxdur subaq çəkən. Təpəriz olsun, gedin adamı 5-10 nəfər gedin yığışın, onu 2 saatə qutararsınız. Doğru, mən almaq lazımdır ərzaqları belə deyək. İnşallah olacaq, olacaq. Biz inanırıq. Amma bu məsələlər, bir daha deyirəm, Məhəbbət xanım dəmirçi evdə olacaq, hüquqi tərəfləri. Bildiyim qədər bəzi zənglər gəlib, onları da araşdıracaq. Amma o evin görüntüləri, bilməyəm, Atəş, istəyirəm ki, tez təqdim edim mən onu. İndi birazdan deyirlər, təqdim olunacaq. Bir daha mən o şərh edərək deyirəm, Aytən xanım. Vallahi, billahi bildiyim betondur. Bildiyin beton, ha, bildiyin beton. Betonda, bax, belə kənarda. Bəzən də laf soyuq olanda stol açılır belə, masa, ön masası. Masanın üzərində bu xanım gecələyir.
Vicdanı pulla almaq olmur. Biz kiməsə dedikmi ki, nəsə məcburən. Amma gördünüz, insanlar oldu ki, istər maddi, istər mənəvi. Təbii ki, psixoloji olaraq da mən öz dəstəyimi əsirgəməyəcəm. Zümrüd xanım, Zümrüd xanım, eşidirsiniz yoxsa yox, bilməm. Zümrüd xanım, sizin borcunuz o idi ki, böyük bacınıza deyəsən ki, bacı sənə qurban olum, çox sağ ol ki, bizim yerimizə sən hər bir şeyi özün həll edirsən. Bəli, baxaq, o görüntüləri təqdim edin ümumi planda, baxın o Şəmama xanımın yaşadığı yerə. Bax, bu otaqdır. Bir otaq, səsim geçsin. Baba, bu tövlə olub. Hə, Şəmama xanım? Tövlə olub vaxtı. Bax, ev də budur, baba, ev. Tikilib bir otaq. Baba, bir otaq falan tikilib, nə yaxşı bu görüntülər? Daha üstü bağlanmalı, yəni daşı işi görülüb də belə deyə. Amma evin içində görüntüləri var, birazdan təqdim olunacaq. Bax, bundan gedir söhbə, bu Lənkəranın isti suba tövlədir. Bir otaq işdir, öbürsü hələ də tövlə kimi köynədən qalıb betonlayıb elə-belə. İnanırıq ki, bax, bu otaq, bax, bu otaqda. Şəkilləri də görün necə düzüb. Qardaşım ölüb, bazım şəkili görür. Şəkilləri də çıxardıb düzüb ora. Buranı da biz 10 dəqiqə oturduq orada pəncərdən gələn o küləyi falan. Hamısını gördüm Şəmama xanım, hamısını gördüm. Hamısını gördüm. Və inanıram bir daha, mən nə üçün Cənub bölgəsi deyirəm, çünki o bölgə tərəfdən olduğu üçün, mən inanıram ki, bəlkə də indi, nə bilim, bir möhtəşəm bir teleməkanda biri ilk olar, möhtəşəm. Mən cəmatımıza güvənirəm, bu ayrı məsələ, yığa Lənkəranın icra hakimiyyətindən kimsə bizi, deyərə qardaş, mən Mavinəm, bəs Cənub başçısı dedi ki, o evin təmiri bizdir. Gedərəm, Lənkərandan bir gözəl sujet hazırlayıb verərəm ki, elə bir sujet hazırlayaram ki, Allah ağzına çatdırsın. Mən ilk olaraq bu teleməkanda, baxın da o Türkiyənin, Rusiyanın, Gürcistanın kanalına baxın, baş nazir qoşulur bir də görsən efirə. Yəni, nə olar indi bu addım gələ, bu addım gələ, deyək ki, məni qoşun, bəs Lənkəran icra hakimiyyətindən, Rövşəni tanıyırlar Almazoğlu, Lapona yığın, o bizə desin, qoşaq, o möhtəşəmliyi bu günlərdə elin özdə ki, görün hansı günləri yaşayırıq. Bəlkə bu addımı atasız.